Asmaq, çətin peşədir. Niyə qulağınız çoxdan şişədir? Böhtən işləndə qızarıb yanar, doğru söz gələndə pambıq tıxanar. Sizin sözünüzün kəsəri azdır. Oxuyan bülbüldür, dinləyən qazdır. Of, məndə olsaydı bundakı hünər. Ağılsız köpəklər ulduza hürər. Ver cavabını, nə durmusan, deyil. Hə, yenə döyükür sarsaq gözlərin. Nə eləsin, yazığın nə təqsiri var? İşıq güclənəndə çaşar qarovlar. Şairə sənətdir, tikanlı sözlər. Sözdən qızarmaz ki, bozarmış üzlər.